Teşekkürler, her vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük her birinizi. Yine Doğma kanalımızın efirində her birinizi salamlayırıq. Her birinizde işinizde, gücünüzde uğurlar arzulayıb. Bugün de yine de evimden, belə deyək de, Allah Teala o şansı verdi ki, bütün tamaşaçılarımızı salamladıq. Xoş gördük her birinizi, aziz tamaşaçılarımız. Bizə uzaqdan, yaxından baxan, bizi her gün eyni saatte, eyni vaxtda izleyen, gözleyen, o gözleriniz var olsun. O zamanınızı, vaxtınızı bize ayırırsınız. Ben buna göre her birinize xüsusi teşekkürümü bildiririm. Hörmətli tamaşaçılarımız, yaxşı ki varsınız. Varsınız ki biz de varıq. Siz olmasanız inanın ki bizde de hiçbir stimul olabilmez. Çünkü biz size xidmət edirik. Sizin zövqünüzü oxşamaq istəyirik. Her gün müxtəlif sənət peşə insanları ilə evlərinizdəyik. Ve düşünürüm ki bugün de düzdür, instrumentalistleri dəvət etmişik. Instrumental musiqilere qulaq asacaqsınız bugün de. Ve kimin özel, xüsusi günleri varsa bizim SMS nömrələrimizi görürsünüz. Bu nömrələr vasitəsilə fikirlərinizi de bizə yaza bilərsiniz. Mən təşəkkür edirəm geyimimə görə. Deməli, Nizamiro Butik Bakı şəhəri Atatürk prospektində yerləşir. Nizamiro Butik, hörmətli bəylərimiz istədiyiniz geyimləri oradan alıb geyinib keçinə bilərsiniz. Telefon nömrələrini görürsünüz. Və Nizamiro Butik'e təşəkkürümü bildirdimsə, Trend'e də təşəkkürümü bildirirəm. Trend studiyada çalışan Anar bəyə, Əli bəyə, ümumiyyətlə o salonda kimlər çalışırsa, onların hamısına xüsusi minnətdarlığımı bildirirəm. Proqramımızın baş sponsoru Milana VIP Hospital'dı. Bakıda Nerman Nermanov rayonu Əhməd Rəcəbli 1/21'də yerləşirlər. Bütün xəstəliklərlə bağlı müayinələrə, müalicələrə üst tuta bilərsiniz. Xüsusi sponsorumuz Agromaldır. Agromal bilirsiniz ki, Özbəkistandan ölkəmizə gətirilən çəki ilə satıla biləcək pal-paltarlardan ibarətdir. Əgər ki, ailə üzvlərinizə, ümumiyyətlə evinizə pal-paltar lazımdırsa, hamam xalatları, dəsmallar, 1 kilosu 12-20 manat arası dəyişən qiymətlərlə Agromoldan ala bilərsiniz. Sumqayıt şəhəri 41A'da yerləşirlər. Təşəkkürlər. Təşəkkürlərim olacaq patron tumlarına. Ən dadlı, ən ləzzətli, ən keyfiyyətli tumlar patron tumlarıdır. Ölkəmizdə patron tumları qədər sevilən, dadılan, inanmıram, başqa bir tum olsun. Merinos Xalça Dünyası Sədərək Ticarət Mərkəzində yerləşirlər. Merinosda hal-hazırda bütün xalçalar qapıdan içəri daxil oldunuzsa, aldığınız bütün xalçaların iki qiyməti var. 75 manat və 50 manat. Bu qədər. Qonaqlarım buradadılar. Deməli, bir qonağım ilk dəfədir efirimdə iştirak edir. İlk dəfədir bugün evimə qonaq gəlibdi. Eşitdim, bildim ki, biz biraz öncədən, bir neçə günü tez gəlirəm işə, bir söhbət elədik, hal-əhval tutduq. Və belə deyək də, musiqiçi dostlarımızdan da, digər peşə insanlarından da eşitdiyim, bildiyim odur ki, Qarabağda, məsələn, Azərbaycanımızda bizim Salih qardaşımız, klarnet ifaçısı, çox sevilən, reklamı olmadan, bax, efirlərdə yoxdur, amma bu da onun günahıdır, bugündən sonra tez-tez çıxacaq. İnşallah. Efirlərdə olmaya-olmaya, gözəl ziyafətlərdə, gözəl tədbirlərdə, gözəl məclislərdə olan bir musiqiçimizdir. Eşitmişəm, çox gözəl də ansamblı var, inşallah ki, günlərin bir günü də ansamblı ilə onu burada qarşılayacağım. Onların da məharətlərini bizim izləyicilərimizə göstərəcəyik ki, bəli, bugün Salih Zahidlinin ansamblı efirimizin qonağıdır. Amma bugün Salih tək gəlib elişimizə. Xoş gəlib, səfa gətirib. Sağ olun, sağ olun. Bu birisi qonağıdakı tanımırsınız yəqin. İlk dəfədir. Neçənci dəfədir? Min dəfədir qonağım olan. Min dəfədir qonağım olan. Bizim Nəğməli Dünya ansamblının Allah Nofəl qardaşıma, mənim dəyərli qardaşıma qəni-qəni rəhmət eləsin. Amin. Nofəlin sayəsində tanıdığım, onun sayəsində bu insanlarla bir yola çıxdıq, insanların xeyir işlərində onların yanlarında olduq. Rəsul Qarabağlı, qarmon ifaçısı bizim dəyərli dostumuz.
Hoş geldiniz. Çok sağ olun. Necəsiniz? Ne var, ne yok? Şükür, salamatsız, salamdır. Allah köməyin olsun ki, bizi dəvət elədin. Artık sana bir motivasiya vermişəm, tez-tez gəlirsən. Bir ara gidip batmıştın, yoxa çıkmıştın ama indi şükürler olsun. Samir kardeşimizin verişine tez-tez gəlməliyik də bəs. Mütləq gəlməlisiniz. Bəli, mütləq. Samir yoxdur, nəğməli dünya buradadır. Yüreğiniz nə vaxt istəyir? İbrahimə deyib, gəlin orada bir özünüzü görsədin. Eks nəğməli dünyanın musiqiçiləri. Bu arada İbrahim de salam verəm, mənim dəyərli həmkarımı. Salih necəsən, nə var, nə yox? Çox sağ ol, minnətdarım Samir müəllim. Bütün Azərbaycan xalqını salamlayırıq. Gözəl aydır, Ramazan aydır. Allah hər birimizin orucunu, namazını qəbul eləsin. Amin. Çox təşəkkür edirəm. Xoş gəlmişsiniz. Çox sağ ol, minnətdarım. Ramazan aydır, 11 ayın sultanı olan müqəddəs aydayıq. Allah kimlər ki oruç tutub, orucunu qəbul eləsin, hansı Amin. Niyyətlərlə Amin. Oruç tutmuşsunuzsa Allah Teala orucunuzu qəbul eləsin. Amin Allah. Rəsul oruç tutmamısan? İnşallah qismət eləyər, tutaram. Bax, mən bir dənə söz deyim sənə. Kimdən soruşun bilir, inşallah da qismət eləyib da bu ay 11 ay yemsən. Toyda kebabları yiyirsən, dayanmırsan. Bir ayda istirahat elə də. Özü sən yiyənsən, mən baxmışam toylarda. Nofilə deyirəm, mən bax, Rəsul nətər yiyirib. Bizim iştahımız yoxdur. Bir ayda istirahat verdi. İnşallah, Allah qismət eləsin. Adam evin bir oğlu olanda belə olur. Adam təzə evlənəndə, indi yoldaşını da işitmişəm, şirniyyatlar, zatlar pişirir. Yiyirsən, bir ay istirahat elə. Bax, Salih də oruc tutubdu, amma bugün uzaq yol gəldiyinə Bəli. Görə orucunu pozub. Amma hansı gün ki pozumsan, onun əvəzini tutmalısın. İnşallah, inşallah. Allah korusun. İnşallah. Salih, neçə, Rəsulu belə tanıyıram, bilirəm. Neçə, mən bir eşitmişəm ki, sən bölgəvizdə, xüsusilə Bərdədə, Yevlaqda, o tərəflərdə yaxşı toylara getmişsən. İnsanlar Bəli. Var ki, sənə görə toy gününü təyin edirlər ki, Bəli. Salih bizim toyumuzdadırsa, onun ansamblı bizim toyumuzdadırsa, biz həmən günü toy edəcəyik. Bəli, bəli. Yox, Salihin həmən günü işi varsa, onun musiqiçiləri həmən günü məşğuldursa, biz o hansı gündə deyir, o gündə toy edəcəyik. Neçə ildir ümumiyyətcə məşğulsan? Bir, səni bir yaxından tanıyım. 15-16 ildir artıq. Neçə yaşından? Hərdəsə 22-23 yaşımdan sırf başladım da toy biznesinə. 22-23 yaşından? Ona kimi öyrənmişəm, gücüm çatanı. Kimdən öyrənmişsən, bax, kimlərə qulaq asmışsan, ay Sari? Allah rəhmət eləsin, böyük sənətkarımız Zahid Əliyevə çox qulaq asmışam. Sabrabatlı Zahid Əliyevə. Hakim Abdullayev, böyük suadımız. Hakim müəllim də dəfələrlə qonağımız olub, salamlayıram. Biz klarneti elə onlarla sevmişik, böyük sənətkarlarımızdan. Yavər var. Ona qulaq asmışam. Hə, bəli, böyük sənətkarların, mənim müəllimim Azər müəllim, buradan yeri gəlmişdən onu salamlayıram. Azər müəllim, müəllimə qulaq asmamışsan da bir ara söz. Əlbəttə qulaq asmışam. Əlbəttə bugün mənim burada olmağım üçün. Birinci, Allah rəhmət eləsin, Zahidlə başlamayın. Mən ən sevdiyim, ən sevdiyim. Mən klarneti ondan onu sevib sevmişəm. Sonra gəlmişsən klarneti. Klarneti ondan sevmişəm, bəli. Elə bölgələrimiz var ki, onlar ümumiyyətcənin klarneti sevmirlər. Belə bölgələrimiz var. Onlar daha çox istəyirlər ansamblda saz olsun. Onlar sazla başlayırlar. Bölgə də var ki, klarneti, məsələn, Bakı kəndləri, onlar klarneti məxsus sevirlər. Əlbəttə. Sonra daha çox hansı bölgələrimiz sevirlər klarneti? Ən çox klarnet Zahid Əliyevlə sevilibdir. Səbirabad bölgəsidir, klarnet çox sevilir. Səbirabad, Şirvanda belə deyək. Bəli, Bərdənin özü, yeri gəlmişkən buradan öz şəhərim olmuş Yevlaq, Yevlağa salamlarımı çatdırıram. Bərdəyə çoxlu minnətdarlığımı, salamlarımı çatdırıram. Bugünkü gün, yəni mən ən çox olduğum bölgə Bərdədir. Ən çox toylar ora gedirsən. Bəli, bəli, Allah Bərdə zamanı. Tək gedirsən, ansamblla gedirsən. Ansamblla gedirəm. Mübariz müəllim, Qarmon ifaçısı, buradan onu salamlayıram. Yani, qalib. Mübariz müəllim salamlayır, Qarmon ifaçısı. Xalqulduzu Qalib Həmmədovdan işləyirəm mən çox. Ansamblımızın bəli, da solisti. Bəli, Qalib Həmmədov. Xalqulduzundan Qalib buradan yeri gəlmişkən, hə, bütün musiqiçi dostlarımıza, qardaşlarımıza, bəli. Adlarını çəkə bilmədiyimiz böyük sənətkarımıza hamısına salamlarımızı çatdırırıq. Hamısını biz də salamlayırıq. Nə qüsurumuz varsa böyüklər bizi bağışlasın. Qüsursuz heç bir iş yoxdur. Əlbəttə. Bax, ən mükəmməl bir işi görürsən, ən mükəmməl. Sonra qıraqdan ona baxanda deysən ki, ayda, burasını belə eləsəydim daha yaxşı olardı.
burasında belə bir şey eləsəydim daha yaxşı olardı. Adi Allah analarımıza can sağlığı versin. Yemək bişirirlər. Deyirlər, ay, filan şeyi də bura eləsəydim, məncə daha tatlı olardı. Və yaxud filan şeyini biraz tez atsaydım, gec atsaydım, onu xanımlarımız daha yaxşı bilərlər, daha yaxşı olardı. Bəli. Deyə. Yəni, qüsursuz, qüsur deməyək də ona, bilirsiniz, bunu belə eləsəydim, daha yaxşı olardı. Bəli. Şükür Allaha, hər şey əladır. Bəli. Bugün gözəl nəğmələrlə qonağımızsınız, xoş gəlmişsiniz, sərkiniz, səfa gətirmişsiniz. Eşitdim ki, bu arada yəqin ki, baxırlar mən buradan bizim söyləməyəcəm yaşadığım yeri mənim yaşadığım ünvanda da oğlumun dostu var Ramal. Bəli, onu çox istəyirəm, vallahi öz balamdan onu seçmirəm. Mən buradan Ramal balamdan salamlayıram. Topuş balamı, eşitmişəm, maraqlayıb. Hə, şükür, burada mənim balalarım da məni izləyir. Ramal bacımın oğludur, bəli. Hə? Bəli. Balalarım da izləyir mənim. Buradan balalarımı salamlayıram. Böyüklərdən üzr istəyirəm. Neçə övladın var? 3. Bir son beşiyim var. Bəli. 2 dənə də böyük uşağı var. Allah saxlasın. Bəli. Allah bütün balalarını. Hamısı da oğul övladıdır. Bəli. Toylarını görək. Çox sağ ol. Minnətdaram. Allah razı olsun. Sağ olun. Allah bütün subaylarımıza toy qismət eləsin. Necə ki Rəsulun toyu olub, övlad yolu gözləyir. Mayr hara gedirsən? Mən sənsiz istəmirəm burada oğlum. Sən gözümün qabağında olmasan, bizim operatorumuz. Mahir olmayanı darıxıram. Valla, o qədər adamı qəşəng çəkir ki, gedəndə adam darıxır. Rəsul, bax, övlad yolu gözləyir. İnşallah ki, salamat nəsib eləsin. Gəlsin. Gün o gün olsun, evdə o qədər uşaqlar olsun. Onlar olandan sonra da efrazada çıxa bilməyəsən. Evlad, onu al, bunu al, onu gəti. Övladın o işi olsun, bu işi olsun. Nə elədin, bax, bu subayçılıq vaxtında elədin, ay Rəsul. Allah sənə də var eləsin, mənim dəyərli dostum, qardaşım. Rəsul çox istəyirəm, istedadlı oğlandı. İstəyir ki, bir yerlərə gəlsin, bax, onun özü gözəl bir şeydir. Mən Rəhmanı da buradan salamlayıram, Cəbrail. Bax, Rəhmanda da o şey, səni görəndə elə biləm ki, Rəhmanın belə davamçısısan, Rəhmanın yolu ilə gəlirsən. Rəhman da bizim qardaşımızdır, buradan salamlayıram Rəhmanı. Nə mənada? Çünki Rəhman da çox belə əziyyətlə, ora, bəli, bura, bura, ora. Elə biləm, o yollarından da artıq sən gəlirsən. İnşallah. Siz biraz ləh gəlirsən, amma gəlirsən, o yoldasan. Yəni, düz yaxşı yoldasan. Yaxşı olar, Allahın cümləli. Əli yolda, düz yoldasan, əli yolda deyilsən. Rəsul, gəl səndən qarmonu götür. Səndən bir ifa təqdim edək bizim dəyərlimiz. Xoş gəlib, səfa gətirib. Mən Rəsul günün evlərində, ailələrində də olmuşam. Bütün valideynlərini də salamlayıram buradan. Evlərində çörək kəsmişəm. Çay içmişəm, anası bizim üçün, nə bilim, çay hazırlayıb, yemək hazırlayıb. Bağımızda, bu nə ağaçlarıydı onun altında? Ərik. Yox, ərik görməmişəm, yalan deyirlər. Nə ağaçıydı, deyirsən, vişnə ağaçlarıydı. Hə, hə, düz, düz, düz. Görsən, ərikdən yiyirsən, ərik. Ərik yox da, buyur, Rəsul. Dumanlı dağları başımda durdu. Dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Thank you.
Teşekkürler Resul. Çok sağ ol, çok var ol. Minnettarım. Yevlaqda ne var ne yok? Şükür. Yaxşı her şey kaydasındadır. Buradan yeri gelmişken bizim Aksaqqal Şirinov Vahid müəllimə salamımızı çatdırırıq. Bizim değerli dostlarımız var. Qurban müəllim, Əbifət müəllim, Elçin müəllim, Kəmal müəllim. Hamısına, hamısına. Bir adım çəkilsən başqaları incidir. İmumən dostlar desək məncə kifayətdir. Musiqiçi qardaşlarımın, dostlarımın, böyüklərin hamısını salamlayıram buradan. Allah hər birini var eləsin. Allah köməkləri olsun. Salih, niyə efirlərdə yoxsan? Bax, bugün klarinet ifaçılarından Allah canlarını sağ etsin. Bir neçə ifaçılarımız var ki, məsəl üçün üzdədilər. Amma yetərincə istedadlı bir insansan. Məsələn, niyə düşməmsən bu işlərin dalınca? Çox cəlb sualdır. Həqiqətən, niyə? Həvəs olmayıb, yoxsa yox, həvəs yetərincə var. Yol olmuyor. Əlbəttə, biraz dəstək olan... Olmuyor. İnşallah, indən sonra yaxşı olar. Buradan Mehdi qardaşımı da salamlayıram. Gitar bizim gitar ifaçısı, Mehdi'ni də salamlayıram. Mehdi tez-tez. Yox, Mehdi artıq çıxır efirlərdə tez-tez görsənir. O artıq yenə izləyicilər. Elə həftəmiz olub, ayımız olub ki, biz Mehdi ilə hər həftə görüşmüşük. Yəni, özümüzün içimizdə, məsələn, mən əgər ki, aktor olaraq evdə olsaydım, məsələn, hansı aktor efirdə gönderim, amma məsələn, mən niyə yoxam efirdə? Belə bir sual adam özünə verildə. Heç məsələn, belə olub ki, hansısa klarinet ifaçısını görəndə və yaxud hansısa bir musiqiçini görəndə, öz kollegalarımızdan da, deyəsən ki, mən niyə yoxam efirdə? Bəli, olub. Olur, çox çalışmışam, sadəcə olaraq baş pul qazanmağa qarışıb. Ona görə. Yenə sən biri var, belə çıxmazsan, onsuz da pulu sən qazanırsan. Bəli, əlbəttə. Əki sən daha çox qazana bilərsən. Əlbəttə. Auditoriyan daha çox genişlənə bilər. Bəli. İnşallah büyündən sonra davamlı olacaq. Başlayırsan. Bəli. Tez-tez gələcək. Bəli, inşallah. Sən tez-tez görsənmək lazımdır. Əgər istedadın olmasa, adam deyər ki, əşşi. Nəyə lazımdır? O evində də 5 maad, 3 maad indi toya gedirsən, balığı dolandırsan başqa. Biri də var ki, istedadlı insanları mən görəndə özüm belə narahat oluram. Var belə ifaçılar da var, belə müğənnilər də var ki, elə bir arxainlaşırlar. Necə deyirlər, getdim falan kəsin toyuna, 200 maad, 300 maad aldım, belə. Bir də aylar ki, artıq geçdi. Bəli. Bir 50 yaşı var, 60 yaşı var, nə bilim. 70 yaşı var, artıq poyuz getdi. Bəli. Ondan sonra istəyir efirə çıxsın da, ondan sonra kimə lazımsan, heç kimə? Bəli. Bu sənətində bir, bilmirəm, yaxşı xüsusiyyətdir, pis xüsusiyyətdir, nə qədər cavansan, nə qədər görünüşün, görkəmin yerindədir, sən tələbatda olacaqsan. Bəli. Görünüş getdi, nə bilim, görkəm getdi, keçdi getdi. Bəli, elədir. Düz deyil. Düz, bəli. Rəsul görsən maşallah. Rəsul neçə yaşın var? 26. 26 yaşın var. Yox, hələ sən? Vaxtıva vədə. Gələcəyəm qabaqdan elə. Sən nə sən gələcəyə qabaqdan elə. Sayın, siz neçə yaşınız var? 39. Səndə də o qədər çox yaş yoxdur. Allahın verdiyi yaşdır, ömürdə yaşayırıq. Bəli. İnşallah yaxşı olar. Allahın üçün mənim. Yevlaq cəmatı ümumiyyətcən, bu toya, məclisə çox belə önəm verən insanlardır. Bəli, bəli, bəli. Əsıl olmuşsan sən Yevlaqda toyda? Bəli, burdan elə Yevlaq şəhərimizdə salamlayıram. Bərdəmizdə salamlayıram, doğulub boya başa çatdım. Bərdən salamlayıram, bütün Azərbaycanımızı salamlayıram. Maşallah olsun. Allah işlərimizi avan diləsin. Çox sağ ol. İzləyicilərimiz yazırlar mənə, qoy görüm haralardan yazırlar. Ümumiyyətcə, nə yazdırlar? Kəmran, zəhmət olmasa, mən sənə şəkillər göndərmişəm. WhatsApp-ıva bir gir. O şəkillərə də imkan olanda bax. Kəmranın özünə lazım olanda adam axtarır. Bizə lazım olanda onu tapa bilmirik. Füzuli rayonundan Cabir salamlayır Əhməd bəylə. Hər şey sağ ol. Sonra 37-61, salam, sabahınız xeyr olsun, mən klarinet ifaçısını
Ramil adında bir izleyicimiz yazır ki, necə əlaqə saxlaya bilərik onunla? İnşallah. Verilişimizin sonunda deyərəm necə əlaqə saxlayarsınız. 49-43 yazır. Samir müəllim, sizləri salamlayırıq. Şəmkir rayonunun Keçili kəndindən sizi narahat edirəm. Xalam oğlu Vüsalın doğum günüdür. Zəhmət olmazsa onu təbrik edəsiniz. Təbrik etdim. Atası Elbrus, anası Nübab xanım təbrik edir. Çox xahiş edirəm səsləndirin. Səsləndirdik. Türkiyədən 9105 yazır, göndərir, salamlayır hər birinizi. Şəfiqə Karadənizdən, Türkiyədən yazır. Sağ olsun. 8010 Samir qonaqlarımı salamlayıram. Deməli Salihdən bir şən musiqi istəyirik inşallah. 3406 yazır Samir, salam deyirəm Ağcabəlinin Şənlin kəndindən Xəyaldı. Xəyaldı, xahiş edirəm qonaqlarınıza salam söyləyin. Xəyaldı söylədik. Sonra 2080 nömrəsindən, 3587 nömrəsindən, 6671 nömrəsindən, 4252 nömrəsindən, 9611 nömrəsindən, 0742 nömrəsindən, 3017 nömrəsindən, 9506 nömrəsindən salamlayırlar. Bir izleyicimiz de ne yazıp, salam Salihim BBC'yem, uğurlar arzu edirəm BBC, Məhsimədir, öpürəm balamı. Allah razı olsun, bəli. Məhsimə bibin, harada yaşayır? Bakıda yaşayır, Bakı şəhərində. Salamlayıram buradan bütün qohumlarımı, bibilərimi. Ay bibi, görsən bu bibin. Hə, çox istədiyim bibilərimləndir, Allah ömür versin. Buradan valideynlərimi də salamlayıram. Bütün ailə üzvlərimi salamlayıram. Hər birinizə Allahın salamı olsun. Təşəkkürlər. Salam Samir müəllim. Qonaqlarımı salamlayıram. Zərdab rayonunun Əlibəyli kəndindən Rəsuldan bir ifa istəyirəm. İnşallah. Birazdan sonra olacaq. Narahat olmayın. 97-83 yazır. Xahiş edirəm. Bunları efir vasitəsilə təbrik edəsiniz. Doğum günləridir. Adları nədir? Adlarını yazmamısınız. 0700 yazır. Samir müəllim, necəsiniz? Verilişinizə baxırıq. Bəyənirik. Uzun ömürlü olsun inşallah. Çox sağ olun. Var olun. Salih qardaşımız şəhidlərimiz üçün musiqi ifa edib, hə? Bəli. Yazdırmısan? Bəli, klip də var. Yüngül bir klip də çəkdirmişik. Hə, var. Görürsən, izləyicimiz... Demək Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Rəsul qardaşımız da bəyə Xudayar təsnifi, bəli, Xudayar təsnifi ifa elədi. Allah Xudayara da rəhmət eləsin. Cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə ömür versin. Dövlətimizi qorusun. Amin, amin. İzləyicilərimiz yazırlar. Rəsulun, o cümlədən də Salihin izləyiciləri. Hamısı yazırlar bizə. Bizim reklamlarımızın zamanı vaxtıdır, hörmətli tamaşaçılarımız. Hal-hazırda efirimizdə reklamlardır. Reklamlardan sonra davam edəcək. Bizlə qalın, kanalı dəyişməyin. Davam edirik, hörmətli tamaşaçılarımız. Reklamlarımız bitdi. Qaldığımız şəkildə davam edirik. Siz kanalı dəyişməyin. Bizi izləyin, bizə baxın. Salih bəy bizlə bərabərdir. O cüm klarnet ifadəsi və Rəsul Qarabağlı. Evimin qonaqları da. Qonaq getməyi sevirsiniz, yoxsa qonaq qarşılamağı? Getməyi. Getməyi? Qonaq getməyi xoşdur. Axırın səfə kim gildə qonaq olmuşsan? Əmim gildə. Özə sən qonaq gedəndə deyəsən, əl boş gedirsən. Yox, həmişə əl dolu gedirəm. Mən görmədim bunu. 10 dəfə bizə gəlmişsən bura, əl boş gəlmişsən. İnşallah bu dəfə əl dolu gələcəm. Təqi? 100 var. 100 var. Keçin söz edin. Gerek olan deyəsən də. Salih, sən necə? Qonaq qarşılamağı xoşlayırsan. Qonaq qarşılamağı çox sevirəm. Belə getməyin o qədər aran yoxdur. Gedirəm, yaxın bildiklərimə gedirəm. Amma ən çox qarşılamağı çox sevirəm. İstəyərəm ki, elə hər gün qonağım gəlsin. Qonağım gəlsin? Bəli. Hə, əla o. Deyir, qonaqlıq yaxşı şeydir. Bir gün sizin işində. İndi də qonaq gedəndə hamı ələ təyindən uzun gedir. Söhbət buradan getmir.
İmmesin o kabak idi, qonaq gelirdin, bay dedə var. Biz özümüzdə gedəndə ya əlimizə bir tort alıb gedirsən, nə bilim ya bir şirniyyat alıb gedirsən, hə rəsul? Hə, çox rəsxod eləmin. Çox rəsxod. Rəsul, bax, rayonda yaşayırsan, nə yaxşı təsərrüfat nazarından məşğul deyilsən? Yatırımı bu mala qarayım, mən sənin yeri olsam el eləyərəm. Şüralar dolanıqdır. Ehtiyac yoxdur. Yox, ehtiyac yoxdur. Bu toydan kazandığın pul ne inirsən? Evi xaçdırı. Çox adam deyir ki, düz evin işin var axı da, təmirlidir, hazırdır. Rayonda maşallah, da, Bakıda da. Maşallah yoldaşını gətirib, için doldurur. Tabi başqa ne lazımdır? Rayonda deyib, Bakıda deyib. Hə, çətini, biləm. İndi pulun da bərəkəti qalmayıb. Hə, pulun da bərəkəti qalmayıb. Valla, pulun bərəkəti qalmayıb. Qabaq 100 manatdan girirdin markete, hər şey alırdın. İndi 100 manatdan girsən, 300 manat, 400 manatdan girsən, heç nə ala bilmirsən. Hə, yarısını alırsan, çıxırsan, baxırsan, ondan deyirsən, bunu da sabah alaram. İndi imkan yoxdur, bu bir şey... Bir həftədən sonra alaram. İndi təbii ki, bu dünya iqtisadiyyatı, koronavirus filan, beş məkan, bunların hamısını bilirik. Bu tərəfdə müharibə, daha çox ölkəmizə də elə ərzaqlar Ukraynadan, Rusiyadan gəlirdi. Bizim də ağzımız öyrəşib də bu tərəflərin, belə deyim, nemətlərinə. Bəli, marketə girən kimi soruşuruq, Rusiya məhsuludur, Rusiya konfetidir, Rusiya yağıdır. Belə böyümüşük deyə, nə bilim, Ukraynadan gəlib, onda rahat alırıq. Canımızda da var. Bəli. İndi də daha orada müharibə. Samir, bir də aşk mübariz bizi izləyir. Dəqiq bilirsən. Hə, bəli. Buradan aşk mübarizi salamlayıram. İnşallah. Yeni işlərimiz gəlir. Bu arada yeni işlər demişkən, eşitdim Salihlə də yeni işlərin gəlir. İnşallah, inşallah, Allahın köməyi. Hə? Bəli. Salihlə də yeni işlər gəlir. Bəli, inşallah. Məsələn, nə işlər gəlir? Yeni duetlər gəlir, inşallah Rəvan qaqamdan da buradan salam deyirəm. Onun da yeni işlərimiz gəlir Allahın köməyi. Bizim Rəvan, Nofər oğlu. Bəli, bəli, Allah Nofər. Hə, onunla da işlərin gəlir. Bəli. Deməli, Salih ilə də işlərin gəlir. Bəli, Aşıq Mübariz ilə də bir yerdəyik inşallah. Nəsə yəni bir yerdəyik? Toylara bir gedirik, Rəvan qaqamdır, Aşıq Mübarizdir. Rəvan. Bir yerdə toylara gedirik inşallah. Elə bilim, Mübariz ilə də nəsə bir iş görmək bəli, istəyirsən. Bəli, istəyirsən onunla bəli. Bəli, bəli, inşallah tezliklə. İşte də qardaş, biz nə istəyirik? İstəyirik ki, üzdə olasız, iş görəsiz. Rəvanla da gör, Mübarizlə də işivi gör, Salihlə də. Salih, kimləri müşahidə eləmişsən indiyənə qədər? İfaçılardan, müğənnilərdən. Allah, yəni, ləzzət almışsan, ya, mən bunu nədir onun adı, belə müşahidə eləyim, qoy belə oxusun. Həm də ona belə balet eləmişsən də, həvəskar olmuşsan o ifaçının. Valla, çoxdur, sayısız müğənnilərdən düşürəm. Məsələn, kimlərdən olmuşsan toylarda? Kimlərdən deyin ki, olmamışam da yəni. Allah rəhmət eləsin, Məhəbbət Kazımovdan belə hamısı ilə olmuşam. Məhəbbət müəllimi müşahid eləmişsən? Bəli, eləmişəm. Cabir Abdullayev müşahid eləmişsən? Bəli. Harda? Bərdə. Bərdə toyunda? Bəli, Bərdə dolmuş o. Sonra kim idi? Zakir müəllimlə toyda olmuş o. Zakir Əliyevi? Bəli. Müşahid eləmişsən? Bahar Lətif qızı, İlkin Əhmədov, Ennur Zeynalov. Sonra yəni çoxdur sayısız. Müşahid eləməmişəm. Kəşkə onunla da bir məclisə düşərdim. Belə dediyin kim var? Hamı ilə olmuşam vallahi. Mən yəni o müğənni yoxdur ki, mən onunla toyda olmayam. Bəli. Mən Xalq Ovçu Qalib müəllimin yanında 16 ildir çalışıram. Burdan Qalib qardaşımıza salam deyirəm. Qalibin toylar, düğünləri necədir ayşə orada? Çox yaxşıdır. Bəli. Mən dəstək olan çox elə onlardır. Allah köməkləri olsun. Buradan Rafiq müəllimi salamlayıram. Gözəl gitar ifaçısı. Gitar ifaçısı Rafiq. Rafiq müəllimi mən də xətrini çox istəyirəm. Axırıncı dəfə rəhmətli Nofərin hüzrünə görüşdüyü onunla. Sonra bir də bilmirəm haradasa izlədim onu. Kimsə çəkmişdi. Desən Emin Brent çəkmişdi. Səhv eləmirəm. Bəli, bəli, bəli. Hə? Bəli, bəli. Nəsə, efirdə gördüm Rafiq müəllimi, bazarlıq edirdi, almalı. Dəstək olan bir insandır, Rafiq müəllimi salamlayıram. Mingəçevirdən də bizə baxırlar. Orada, bizə hardan baxmırlar? Musiqisilərini salamlayıram, dostlarını salamlayıram. Yazıq var sənə, filan gəz. Bəli, bəli, buradan
bütün Mingəçevir, bütün bölgələrimizdə bölməyək. Hamısına Allahın salamı olsun. Bəli, amin, amin, amin. Hə. Allah qorusun hər birinizi. Qarmon Mübariz müəllim də bizi. Kim? Qarmon salam Mübariz müəllim. Mən dedim salam. Bizə həmişə dəstək olun. Bax, mən sənə bir şey deyim. Bir adamın adını çəkdiksə, ən yaxşısı çəkməyək. Artıq siyahı uzanacaq. Sonra deyər, Rəsul, mən nətər idim? Efirdə ən xoşlamadığım məsələ bilirsiniz nədir? Filan kəsə salam deyirəm, filan kəsə salam demirəm, filan kəsi salamlayıram, filan kəsi nə bilim salamlamıram, filan kəsdən səs istəyirəm, filan kəsdən ət, nə bilim onun adı, səs istəyirəm, filan kəsdən pul istəyirəm, filan kəsdən nə bilim nə istəyirəm, bəzi istəyirəndə heç xoşlamadığım bir şeydir, amma o insana təşəkkür eləmək olar ki, onun həqiqətən də üstünüzdə haqqı var. Yo, yo. Məsəl üçün. Qarmon Çalın Mübariz müəllimin mənim üstümdə haqqı var. Haqqı var? Bəli, bəli. Dəqiq. Bəli. Nə mənada haqqı var? Həmişə mənada. Neyinib, klip çəkdimirsən, pulunu verib? Yox, həmişə dəstək olub, hər bir mənada. Neyinibdir, neyinibdir, nə görək? Şərt puldan götürməyək. Yox, mən sənə bir şey deyim. Bu sənətdə dəstək bilirsən, nə dəstək idi? Yox, şəxsən mənə çox dəstək olub, o adı çəkdiyim qardaşlarım. Bəli. Maddi, mənəvi? Maddi də, mənəvi də. Bəli, ha, bəli. Sağ olsun da. Belə deyin, belə deyin onlara. Yevlax musiqiçiləri də mən çox dəstəkləyib ömrü boyu hər şeydə. Maşallah. Bərdə musiqiçiləri. Gözəl Yevlaxımıza salamlar. Olub, əlbəttə, nə çətinliyim olub, bütün musiqiçi dostlarım mənim yanımda sağ olsun. Bəli, bəli. Mən Allahdan qorxuram. Demək olan demək, deməliyik. Bilirik, Elmir, Elmir Göyçaydan Samir müəllimə salamlar. Allah hər birinizi. Elmir qardaşımıza salamlayıram. Ruhsunu versin. Xahiş edirəm, Rəsula yox, amma Salih bəyə bizim salamlarımızı çatdır. Bəsizsən, Elmir mənim qardaşımdır. Hə, bizim qardaşımızdır. Siz sənə salam göndərməyək, bir dəqiqə. Allah razı olsun, Samir müəllim. İstidadlara dəstək olursunuz hər zaman. Xalqa tanıdırsınız, çox sağ olun. Sənin adın yadından çıxıb. Sarafat edirəm. Sədaqət xanım CSN-dən. Rəsul deyir, mən Rəsulu çox istəyirəm. Daha bir izləyicimiz yazır, dəyərli qardaşım, gözəl musiqiçi Salih bəyə salamlar, çox maraqlı verilişiniz var, uğurlar, hörmətlə Telman Aranlı. Telman salamlayırıq, Aranlı. Salamlayırıq. Biz də salamlayırıq. Bir dəqiqə bir şəkilimiz var idi, hazırdır o. Deməli, bugün Füzuli rayonunun, kəmran, foto şəkilimizi təqdim edək. Bugün Füzuli rayonunun Araz Dilağarda kəndindən, Lida xanımın doğum günüdür. Lida xanım, sizi təbrik edirik. Deməli, Lida xanım, bu da həyat yoldaşı ilə olan şəkildir, biraz uzaqdan veriblər. Doğum gününüzü təbrik edirik, Lida xanım. Saməddin bəy, Saməddin bəy bu təbriklərə qoşulur, şəxsən o bizə bildiribdir. Mən tamaşaçılarımıza hər zaman söylürəm, kimlərin doğum günü var. Onlar bizə, WhatsApp nömrəmizə foto şəkil belə ata bilərlər. Biz də onların təbriklərini neynəyək, çatdıraq. Belə, Salih. Bəli. Gəl, klarneti götür. Əziz tamaşaçılarımız, SMS yazın bizə. Doğum günləriniz, özəl günləriniz varsa təbriklərinizi eşitdirə bilərsiniz. Salih ilə bu arada gözəl bir musiqi ilə hər birinizi salamlayır, xüsusilə özəl günlərini qeyd edən izləyicilərimizin. Buyur, Salih.
Sağ ol Salih, teşekkür ederim sana. Sponsorlarımıza teşekkür edelim. Aziz tamaşaçılarımız, programımızın baş sponsoru Milana VIP Hospitalı'dı. Bakı şehrinden Nerman Nermanov rayonu Ahmet Recepli 1/21'de yerleşir Milana VIP Hospital. Bütün xəstəliklərlə bağlı müayinələrə, müalicələrə üst tuta bilərsiniz. Milana VIP Hospitalda hal-hazırda həkimlərimizin qəbuluna 25% indirimlər var, tibbi müayinələrə isə 20% indirimlər var. Xüsusilə insult, iflic xəstəliyindən əziyyət çəkənlər, əziz tamaşaçılarımız, xüsusi aparatlar gətirilibdir. İnsult, iflic xəstəliyindən əziyyət çəkənlər üçün aparatlarla müayinə olunursunuz, müalicə olunursunuz, əvvəlki normal həyatınıza dönürsünüz. Bax, Milana'nın özəlliyi budur. Yepyeni aparatlar gətirilibdir. İnsult, iflic xəstəliyindən əziyyət çəkənlər üçün 15 illə, 10 illə yataqda olan xəstələr var ki, baxın, o xəstələrin bugün sağalması öz əllərindədir, sizin əlinizdədir. Əlaqə saxlayın Milana VIP Hospitalından və aparatlardan keçin. Mənim təşəkkürlərim olacaq Merinos Xalça Dünyasına. Merinos Xalça Dünyasında, bax, bugün artıq start verdilər bu kampaniya. Düz Ramazan ayı boyunca nə alırsansa al. İçəri daxil oldunsa, bütün xalçaların qiyməti 75 manat və 50 manatdır. Bu qədər bəsit. Nə istəyirsən, indi ekranda 150 manata 3 xalça o kampaniya, amma bugün artıq start veriblər. Mən TikTokumda paylaşmışam, girin baxın. Nə alırsınızsa alın, xalçanın biri 75 manat, xalçanın biri 50 manat. Və salam. Bu sadəcə bir ay boyunca belədir, Ramazan ayın boyunca. Ramazandan sonra yenə də qiymətləri qalxacaq 1000 manata, 800 manata, 700 manata. Bu bir kampaniyadır, deyim sizə, bilin. Təşəkkürlər Sədərək Ticarət Mərkəzindəki Merinos Xalça Dünyasına. Və Agro Mal. Sizə təşəkkür edirəm. Özbəkistandan ölkəmizə gətirilən çəki ilə satılan pal-paltarlar. Burada nə var? Ümumiyyətcə, deyim, burada nə yoxdur ki? Uşaq paltarları, dəsmallar, hamam xalatları, çoraplar, alt geyimləri, üst geyimləri, uşaqlar üçün geyimlər, xanımlar üçün, bəylər üçün. Buradakı paltarların 1 kilosu 12 manatdır. 12 manata gedirsiniz, istədiyiniz paltarları çəki ilə alırsınız. Bugün yeni mallar gəldi. Ramazana özəl 4 konteyner qab qazan gəlib. 4 konteyner özbək malları. Xitay belə nə deyim sizə? Hey, nə axtarırsınızsa orada var bir sözlə. Gedin alın. Mənə bir təşəkkür edin ki, belə bir mağaza ilə sizi tanış eləmişəm. Patrontumlar da bizimlə bərabərdir. Patrontumları bilirsiniz ki, ölkəmizdə ən çox dadılan, ən çox belə deyim, İstifadə olunan tumlardır, patron tumları. Əziz tamaşaçılarımız, bax, patronun dörd dələri çox dadlıdır. Sonra patronun artlanmış tumları var orada. Bax, onlar çox gözəldir. Mənim, məsəl üçün, patronun Jaguar çeşidindən çox xoşum gəlir. Hələ bu fıstıqları demirəm, bunlar da çox gözəldir. Mənim üçün hədiyə göndəriblər, sağ olsunlar. Dünəndən artıq yer fıstığı yiyirəm. Ləzzətli də alın, dadın. Bizim burada bax belə gözəl bir Pantera da var. Pantera da çox gözəldir. Deyəndə verərsən biz də apararıq. Əli boş gəlmişsən, sən əli dolu yola salın. Qonağın birinci baxırlar, qonaq nə cür gəlib? Əli dolu gəlib, əli boş gəlib. Gələn dəfə əli dolu. Əli dolu gələndə sumkasını doldururlar, yığırlar. Deyirlər apar. Gələn dəfə əli dolu gələcək. Rayondan gəlirsən. Bilirsən ki, burada bir dostun yaşayır, bir qardaşın yaşayır. Hansı sənin o kənd beçələri? Hündüşka gətirəcəm, məsələn. Gələn dəfə yayda hündüşka yemirlər. Temmuz Ramazan ayı oruç tutursan. Xüsusən də bilirsən ki, mən oruç tuturam. Sən gələn mənə iftar 3-4 günə göndərəcəm. Zarafat edirəm. Sən özün. Mənim üçün hədiyəsən, valla. Sənin özün mənim üçün hədiyəsən. Mən izləyicilərimiz gülmək üçün, biraz onlarda xoş təbəssüm yaratmaq üçün deyirəm. Sən bilirsən ki,
Mən şükür Allah'a. Sağ olun. Baxaq görək nə yazıblar. Aha. Bir izləyicimiz yazıb ki, Rəsulun mənə nə qədər borcu var? 500 manat borcu var. Niyə vermirsən cavabın borcu? Borcun var? Yox, yox, yox. Borcun yoxdur? Yox. Ola bilməz ki, sənin borcun olmasın. Kredit var, amma borcu var. Kreditin var? Nə qədər ayda kredit edirsən, Rəsul? 500 manat. Ay, yox, pis deyilsən. Dostumuz Elnur bəyi salamlayıram. Elnur bəy, bütün işlərində uğurlar arzulayıram sənə. Elnur dostumuz, o da baxır, izləyir, salamlayır bizim hörmətli musiqiçilərimizi. Görək haralardan yazırlar. Bərdədən Saqi yazır, göndərir. Mənim dəyərli qardaşım Salih bəy, Rəsul bəy, qardaşlarımızdır. Allah uğurlarını bol eləsin. Hər ikisinin. Çox sağ olun. Çox dəyərli dostumuz. Tanıyırsan? Bəli. Salamlayırıq. Ən yaxın qardaşlarımızdan da. Allahın salamı olsun. Çox sağ ol. 85-95 yazır, göndərir. Hər birinizə mənim dəyərli qardaşlarım. Salamlayıram hər birinizi. Dəyərli qardaşlarım Salih, Rəsul Qarabağlı. Uğurlar mənim qarımın ifaçım. Bərdədən mənəm. Qarımın ifaçısı Bərdədən Pərvanə. Pərvin. Gözəl müğənnimizdir. Bir yerdə çalışırıq. Buradan salamlayıq. İnşallah tezliklə Pərvin qardaşımızı da götürüb gələcəm. Rəsul, imkan varsa nə vaxt bir mahnı ifa edərsən? Baş üstə. Yaxşı. Bu da Pərvinin salamları idi. Çatdırdıq. 22-12 yazır. Biləsuvardan salamlar. Heç Biləsuvarda toyda olmuşsunuz? Mən yox. Sən olmamışsan? Xeyr. Olmuşuq. Olmuşsan, Rəsul? Bəli. Salamlar Anar qardaşdan, qardaşlarından, Bərdədən Anar yazır. Salih, harada toyda olmamışsan? Anar yeri gəlmişkən mənim böyük qardaşımdır. Doğma? Çox yaxın dostumdur, elə bil doğma qardaşımdır. Anardır, İlqardır. Buradan salamlayıram onları. Biz də salamlayırıq. Harada toyda olmamışsan? Yalçın qardaşımız da salamlayır. Yalçın qardaşımız bizə. Harada toyda olmamışsan? Biləsuvarda olmamışam. Cəllabatda olmamışsan toyda? Xeyr, Cəllabatda da olmamışam. Şəmkirdə olmamışsan? Saysız hesabsız. Saysız hesabsız. Gəncədə olmamışsan? Bəli. İndi bir dənə rayon deyəcəm, orada 100% olmamışsan. Balakəndə. Balakəndə çox olmuşam, Balakəndə. Balakən rayonda çox olmuşam. Bir dənə rayon deyim, deyim orada olmayıb. Zagatala da olmamışsan? Olmuşam. Hə? Harada olmamışsan? Astarada olmuşsan? Xeyr. Gördə tapdım. Cənub bölgəsində olmamışsan onda, belə başa. Astarada olmamışam, xeyr. Rəsulla çox olmuşsun Astarada. Bəli, bəli. Salihə salamlar. Samir əmi, zəhmət olmasa bizim də salamlarımızı çatdırın. Təşəkkür edənlər çoxdur mənə. İrandan bir izləyicimiz yazır. Meşkin şəhərindən Ziyad Muradi yazır, göndərir. Musiqiçi qardaşlara salamlar. Əleyküm, salam. Səlyanım, səlyanım, gözəl səlyanım. Səlyandan yazırlar. Şorsulu kəndindən. Səlyanın Şorsulu kəndindən 75-58 salamlayır. Bu hansı ölkədir? 99, nə bilim, 300 neçə. Salam, əvvəla salam. Tez-tez yazın, tez yazın, görüm hardan yazırsınız və niyə yazırsınız. 19-19, belə bir nömrə tanımırsınız? Yox. Bax, xarici ölkədən izləyicimiz sizə çox gözəl verilişiniz var, Samir bəy. Bu arada yaman zəhnər də gəlir az sizə. Toyda olmuşuq.
Mingəçevirdən yazırlar Salihlə. Əla toy idarə edirlər. Mingəçevirdə çox olarsa. Çox. Yaxış dostlarımız var Mingəçevirdə. Yeri gəlmişkən Mingəçevir şəhərində salamlayırıq. Aşqabaddan yazırlar. Aşqabaddan. Aşqabadda qohum əqrabamız yoxdur. Aşqabaddan bax sizə SMS yazırlar. Aşqabaddan. Nə gözəl. Bərdədən, Aşqabaddan sonra Bərdə. Gözəl Bərdə. Yazır ki, Samir qardaş, salamlayıram. Rəsul qardaşımıza da, Salih bəyə də deyin. Bu Əhmədlidəndir. Muraddır. Mənim toyumda pulsuz ifa edirlər. Salamlayıram. Bərdən bu Əhmədli kəndini salamlayırıq. Murad qardaşımıza salamlayırıq. Buradan mənim bir dostum var, Nəvay müəllim, bu Əhmədlidən. Mənə bax, pulsuz toya getmirsən heç? Getmirik ki, problem yoxdur. Adam nətər həvəs olar pulsuz toy idarə edəsən? Çox gözəl. Bəli. Mənim həvəsim olmaz şəxsən. Get 5 saat, 6 saat dayanmadan. Elə toy getmək var ki. Elə toy var ki. Elə toy var ki, bax, Allah can sağlığı versin. Qazilərimizin toyunda adam ürəklə gedər iştirak edir. Əyəxlərim. Sonra... Bəli. Şəhid ailələrinin, onların övladlarının, nə bilim, bacı qardaşlarının bəli. Təmənnasız bəli. Hər zaman, mən öz adıma deyirəm, bəli. Hər zaman qulluğunuzdayam. Bəli, bəli. Amma bir də görsən, getmirsən toya, 5 mərtəbəli villa, deyir ki, burada... Yox, o işdir, düz işdir, öyle. Amma elə toy var ki, orada heç özün də istəmirsən ki, o toy qutarsın. Hə, elə bax. Yevlağ bazarından özdə. Yevlağın bazarından da yazılır. Yaxşı dostlarımız var. Hə, ona gedim Yevlağ bazarına, sabah bazarlıq eləməyəm. Hər birinə salam olsun burada. Dəyərli mənim Yevlağda çox qardaşlarım var. Buradan sabahları gəlirəm Yevlağa bazarlıq eləməyə. Buyur, gözümün üstə yerim var. Nə alsam, hamısını yazdıracam Salih Hanım. Bəli, bəli, buyur. Qodaqlarınıza salamlar. Salamlar, Biləsuvardan yazırlar, göndərirlər. Salam. Sədaqət xanım Siyəzənə qonaq çağırır səni, Salih. Deyir ki, gəlsin qonağım olsun, onun qulluğun, onun ifasını çox bəyəndim. Allah razı olsun, minnətdarım, çox sağ olun. İş mənə qonaq çağırmır, hə, sənə də mənə yazır. Nə yazırlar? Yevlaqdan Hafizin... Kimdir? Salih bəyə salamlar. Əleyküm salam. Sizə çox sağ olun ki, belə gözəl veriliş idarə edirsiniz. Çox sağ olun. Yevlağ bazarından yazan oğlan yazıb ki, mənə nə ürəyiniz istəyir, gözüm üstə yeriniz var. Görən nə satır bu sabahlar gedim oraya. Təsəvvür ki, buradan vurub gedirəm. Yevlağa bazarına. İnanın Allaha ki, sizi çox yüksək səviyyədə qarşılayıb, çox yüksək səviyyədə yola salam. Mən bir dəfə Astarada bizim operatorumuz Firuzla getmişdik çəkilişə. İnanın ki, əziz tamaşaçılarımız heç o məqsədlə getməmişdi ya. Ay Allah, Astara cəmaatı necə qonaqpərvər, özlərin öldürürdülər. Deyirəm, peşman oldum ki, orada nəyisə soruşum ki, filan şey neçə verirlər. Yox edir onun götürək, dedim Firuz, gəl minək maşına çıxaq gedək, biz bunlara əziyyətə salmayaq. Astariya buradan çoxlu çoxlu salamlar. Nəsən ararsan? Rəsulun qaynatasının bir ad günüdür. Rəsulun qaynatası, adı nədir? Nicad. Nicad? Bərdən 32-lər kəndini salamlar. Nicad? Bəli, bəli. Rəsulun atası, qaynatası, Nicad müəllimin, Rəsul deyir, o mənə qaynata deyir, o mənə atadır. Bəli. Deyir, ona ata deyirəm. Həqiqətən, ata deyir. Deyir, mən ona ata deyirəm. Bizim Mübariz qardaşımın ad günüdür. Bugün Rəsulun Nicad atasının doğum günüdür. Neçə yaşı var? 41. Nə cavandı? Bəli. Mən nə yaşıdı ki qaynata? Çox canlara dəyən oğlandı. Görmüsən? Bəli. Rəsul qaynata nə cavandı? 41 yaşında qaynata var. Bəli, 41 yaşında. Burada Mübariz qardaşımız var, onda ad günüdür bugün. Onu təbrik edir. Onun birinci övlatlarının toydu. Bəli. Sən birinci övlatlarına. Mübariz qardaşımın da ad günüdür bugün. Yalçın qardaşım da salamlayıram. Doğum günü olanların, hamısına ad günü olanların, hamısını buradan salamlayıram. Doğum günü qardaşım da salamlayıram. Dur, gəl buraya, sən çox adamların adını çəkəsən. Demişəm, ad çəkmə. Qarmonu götür, gəl bura. Bu siyahı yazıb gələndə.
Düz Ağcabədədən Bakıya qədər. Nə qədər? Allah canlarını sağ eləsin. Sağ olun, bilirəm. Çox istədiyinizdən siz o salamları çatdırırsınız. Amma birinin adını çəkirik, birinin adını çəkmirik. İncililər ümumən belə deyəndə laf ürəklərinə sarı yağ kimi yayılır. Hə, buyur. Allah Sağ ol, ay Rəsul. Tahir Əkbərdir də Səfil Nərəmsə bəstəsi, hə Rəsul? Tahir Əkbər, Allah Tahir Əkbərə gəlir rəhmət eləsin. Biz Tunarın ifasında izləmişik bu ifanı ilk dəfə.
Ama böyle solo desen senden başka ifadeler ne oluyor? Çok olur. Hə, en güzel seslenip klarnet ifaçı rəhmətli isə aiddə. Allah rəhmət eləsin. Amin. İşitməmişim yalan. Hə, yani. Çok olubdur. Çok olur. Deməli bir izleyicimiz mənə yazdı ki 84-66 bir ticaret mərkəzindən şəkildə çəkib göndərib mənə ki burada hamımız izləyirik ticaret mərkəzindən. Amma adını çəkmirik ticaret mərkəzinin. Çünki olmaz. O inciməsin. Yazık ki Rəsul Əmiyədə, Salih Əmiyədə salamlar. Bərdədən izləyirlər bizi. Salamlıyorum. Yəqin bildiniz də hansı ticaret mərkəzidir? Adını çəkməyin. Mən də çəkə bilmərəm. Bəli, bəli. Bərdədən Kemal deməli Salih Kemal adına daim var. Bəli. Yaxınımızdır. Yaxınımızdır. Bugün onun doğum günüdür. Təbrik edirəm. Oo, Kemal əmi, səni təbrik edirəm. Bax, belə olanı təbrik eləmək olar. 100 yaşa. 100 yaşa. Ay Kemal müəllim. Sonra qardaşım salamlayıram Salih qardaşıma, Rəsul qardaşımıza uğurlar olsun. Yevlaqdan Nürşüd. Salamlayıram. Tanıyırsınız da yəqin. Allah'a bu arada hürmetli tamaşaçılarımız Respublikamızın əməkdar artisti Çingiz Əhmədov yəqin sosial medyalarda, sosial şəbəkələrdə izləmişsiniz, görmüşsünüz. Hər kəs onun səhhəti ilə bağlı narahatdır. Çingiz müəllim yüngülvari deməli əməliyyat olubdu. Buna görə narahat olmayın. Sağalıb, işində, gücündədir. Allah şəfasını versin. Mənim dəyərli dostum, qardaşımdır. Bizim akademik musiqili teatrın aktyoru Çingiz Əhmədov. Rəsul, bəli. Hansı mahnınıza duet yazdırırsınız Salihlə? İnşallah bir Hint musiqisi var. Hint musiqisi. Yenə bizi Hindistan aparasınız. İnşallah Hint musiqisi var. Fikrimiz var inşallah bir 3-4 günə. Bəs söz vermişdiniz ki, verilişə duetlə gələsiniz. Mən bilim, belə olacaq, elə olacaq. Vaxt biraz... Yazdıra bilmədiniz. Yox, biraz vaxta görə alınmadı. İnşallah bir həftədən sonra... İnşallah. Arayar sizə gətirərsiniz. Buradan bizim musiqi əziyyətimizi seçən Bəxtiyar qardaşımıza da minnətdarım, salamımızı çatdırırıq. Bu musiqini... Aranjmana görə. Bəli, bəli. Mehdi qardaşıma. Ağzəbədil balası. Hamısına təşəkkür edirik. Salih, evinizdə nəsildə köyükdə, əmidə, dayıda, belə klarnet ifaçılığını... Qardaşımdır bir dənə, məndən balaca qardaşım, o da klarnet ifaçısıdır. O səni görüb həvəslənibdə, hə? Bəli, mən bu işdə çox əziyyətimi çəkən insan, Allah hamının ailəsini, balasını qorusun. Mən çox əziyyət, hər bir işdə əziyyətimi çəkən ailəmə minnətdarımı bildirirəm. Allah köməkləri olsun hər birisinin. Yəni bir şey deyim, qardaşım necə klarnet ifaçısı? Çox əla, çox əla, çox super. Gözəl, sən yaxşı ifaçısın o. Onu, o yaxşı olsun. O yaxşı olsun. Bir görsən, bir evdən iki bacı müğənni, iki qardaşı müğənni, bir musiqiçi. Deyir o, iki qoçun başı bir qazandı. Mən şəxsən istəyirəm ki, mənim qardaş bacım məndən yaxşı yaşasın. Neçə, ailədə neçə evladsınız? 5 uşaq. İkiniz musiqiçisiniz, iki qardaşınız da yəqin, hə? Bəli. Uşaqlarından həvəsi olan yoxdur, evladlarından? Yox, həvəsi olanlar olsa da belə yönəltmədim. Var idi amma həvəsi olan? Bəli, bəli, var. Böyüyü inşallah akademiyaya hazırlaşdırırıq. Allah sağ olasın. Ortancıl seçim qarşısında da hələ fikirləşir. Balaca da ya kismət. Balaca, hə, laf balacadır. Bir yaşı var onun? Yox, 6 aylıqdır. Üzr istəyirəm. Bu iyi. Evet. Təsəvvür ki, bir dənə övladın neçə, böyük neçə yaşı var? 19-da, 17 yaşının içində. Birinin 17 yaşı var. Birinin 14 yaşı var. Birinin 14 yaşı var, biri də 6 aylıqdır. Allahın bir payıdır. Allahın lütfüdür, evlad Allahın lütfüdür. İndi bir şey deyim sənə, o uşaqların böyüklər var ha. Onlar bir sənə nəcib böyüdəcəklər, qucaqlarından yerə qoymayacaqlar. Mənim bir dostum
var idi. İndi de var. İstanbul'da yaşayır hazırda. Allah bu da mesela aileliydi, bacısı, kardeşim sayılırdı. Sonradan bir kardeşi olmuştu. Kucaklarından yere koymurdular. Bütün günü maşınında gezdirirdi. Evlat Allah'ın lütfüdür. He? Evlat Allah'ın lütfüdür. Allah'ın verdiği fayda. Allah saklasın. Uşağın o böyle yemeli vaxtları olur da balaca. Bəh, bəh, bəh. Balaca olanda adamı bir şey getirdi. Onun böyle şirinleşen vaxtı olur. Adam öyle istiyor ki kucağından yere koymasın. Allah bütün bağları saklasın. Amin Allah. Amin. Olmayanlara da Rəbbim qismət eləsin. Amin. Kimin övladı amin. Yoxdursa, kimin evindən körpə qılısı, səsi hələ də gəlməyibsə, Allah onlara qismət eləsin. Övladsız ev... Ramazan ayına xatir, Allah hamının evindən o körpə vallahi, səsi eləsin. Valla, ağzım da oruçlu, dua edirəm. Kimin övladı yoxdur, Allah taala onlara övlad qismət eləsin. Amin. Xeyirli övlad. Amin Allah. Amin. Xeyirsiz övlad lazım deyil. Bəli. Heç kim istəmir bəli. Xeyirsiz övladı. Düzdür. Bəli. Heç kim istəmir xeyirsiz övladı. Xeyirli övlad nəsibiniz, qismətiniz olsun. Hər biriniz bağlarınızdan görəsiniz o gözəl günləri. Reklamlar da efirimizdə. Xəbərim var Müşfiq. Davam edirik. Əziz tamaşaçılarımız, reklamlarımız bitdi. Xatırlatmaq istəyirəm ki, Milana VIP Hospitalın Patron Günəbaxan tumlarının agro malın o cümlədən Merinos Xalça Dünyasının sponsorluqları ilə hal-hazırda bizi izləyirsiniz canlı-canlı. Və bugün bilirsiniz ki, hər gün bu evim qonaqlarla dolur, boşalır, dolur, boşalır. Mənim qapım hər kəsin üzünə açıqdır, evimin qapıları. Bütün sənət dostlarımın peşəsindən, sənətindən, musiqiçi, həkim, ürəyiniz. Həqiqətən də evimə qonaq gəlmək istəyir. Bir dənə problem var ki, evimə qonaq gələcəksinizsə onu hamı görəcək. Yəni, mənim evimdə kamera var. Əgər istəyirsinizsə, doğrudan da sizə hamı görsün, onda qapım açıqdır. Ünvanımı da bilirsiniz, gələ bilərsiniz. Yaxşıdır da, başqa evə gedirsən, sənə heç kim görmür. Allah mənim evimə gələndə hamı sizi izləyir. Allah sizi var. Nə istəyirsiniz? Bu arada Anangil Gəncədə yaşayırlar. Bəli. Adı nədir anamızın? Həmayə. Həmayə xanım. Bəli. Həmayə xanım, qadın xanım, Gəncə. Gəncədə elə orada əməlli başlı yaşayırlar. Bəli, bəli. Maşallah olsun. Bəs bunu denəndə, Gəncəyə zada gedəndə bir gedəyi olaraq. Mütləq, mütləq. Gəncəni çox sevirəm. Həqiqətən, Gəncə bir başqadır. O şəhəri çox sevirəm. Ora gedəndə gəlmək istəmirəm. O qədər gözəldir, əsıl. Gəncədə çox az olmuşsan, olmuşsan? Bəli, çox olmuşam. Ancaq toyda olarsan. Bəli, bəli. Elə Qaçqova, yox, belə gəzməyə gedəsən. Çox gözəl şəhərdir. Keçən yay çox getdim, gəldim Gəncəyə. İndi də istəyirəm bu növbəti həftə gedək Hacıkəndə, Göygölə. İnşallah. Hər zaman gedirəm, biz keçək. Qışda da bu, qışda getmişdim. O qarzad yağdı. Hı. Hə, onda getmişdim oralara. Hə, qışın da öz maraq. Yuxarıya qədər qalxdıq. Mamam gülə sizə baxır. Dəqiq. Hə, bəli. Tez, Hamayim xanımın adını çəkdim deyə o dəqiq bilirə, anam gülə baxır. Yox, yox. Nədə anamın adı? Cəmilə. Cəmilə, Cəmilə, Cəmilə qızım. Bir dənə Cəmilə qızım ifa elə də. Başla. Qaynatava salam göndərirsən, qaynatava ata deyirsən, anamın adına bir dənə mahnı ifa eləməmsən. Olur. Salamlayıram sizi və qonaqları uğurlar olsun hər birinə. Çox sağ olun, Allah qorusun. Buradan sizi izləyirik, o qədər yazanlar var. Müşfiq, baxın, uşaqlarımız həqiqətən Allah şahid edirlər. Nə göstərmək istəyirəm? Bax, populyar qonaqlarımız olur. Deyirəm ki, başa düşürəm də tanıyırsınız. Məsələn, Sırağı gün Şəbnəm Tovuzlu, dünən Şəbnəm Tovuzlu idi. Onu başa düşürəm ki, amma buna bax, bugün bu musiqiçilərə bu qədər SMS-lər gəlir, bəzi tamaşaçılarımız. Demək ki, bunların çalğılarını bəyənir də cəmat. Bəyənir ki, bu qədər SMS-lər yazmışsınız. Mənim də içərəm ağrıdır SMS oxumaqdan. Gördünüz? Valla. O qədər yazırlar, o qədər çox istəyirlər sizi. Gəl belirəyək, bir ifa var. Hatıran yetər. Bəli. Biz Hüsnü Şənləndiricidən eşitmişik. Sən yavaş-yavaş gəl ora. Hüsnü Şənləndiricidən eşitmişik bu ifanı. İkinci kəs. Biz səndən eşitəcəyik, Salih. Bu mahnı hamıya
tanış bir mahnıdır, doğmadır. Görək sənin ifanda, özü eşmişəm buna klip çəkdirirsən, hə? İnşallah, tezliklə. Tezliklə. İnşallah. Dinləyək də qardaş, görək nə cür ifa eləmişsən. Amma mən düzün deyəcəm. Buyurun, buyurun, əlbəttə. Buyur. Pardon, getdik Hüsnü şənləndiricinin yanına, ondan sonra gəldik Salihin yanına. Dünyanı gəzdirdin, dolandırdın bizi qardaş. Keşə ifə eləmsən, gözəldir. Allah işləri və uğur eləsin. Sağ olun, çox sağ olun, minnətdarım. Ağcabədidən o bayaqları sizə, bax inanın, deyir o ürəkdən ürəyə yollar var. Təbii ki, mənə amirliyi mənə yazırsan, mən WhatsApp-da görürəm, orada burada. O qədər işlərim olur, başım qarışıq olur, bəzən sənə cavab verə bilmirəm, amma mən sənə xətrivi çox istəyirəm. Amir qardaşımızı salamlayıq. Ağcabədidən Amir müğənni. Dostumuzdur. Məsələn, o günləri TikTokda gördüm, bir mahnı oxuyub. Çox gözəl oxuyandı. Sən nənəm, sən nənəm, ay gözəlim, sən nənəm. Çox xoşuma gəldi, onu mütləq yazdır Amir. Sənə işlərində uğurlar arzulayıram. Amir, həqiqətən çox gözəl oxuyandı. Hə, çox, çox. Dostumuzdur. Ona qulaq asanda elə bilirəm ki, Könül Kərimovanın oğlan variantıdır. Bax, belə qulaq asan elə bilirsən ki, nə bilmi, çox bənziyir səsiniz. Çox bənzədirəm. Bütün işlərində uğurlar arzulayıram sənə, Amir. Onun xətrini çox istəyirəm mən. Belə istəyir o da, tək başına istəyir.
belli bir işler görsün, nese bir öz için, ne bileyim, bir yerlere gelmek istiyor. Allah bütün işlerine hayır, uğur versin. Yolunu uğur eylesin inşallah. Amin, amin. Berdenin 32'ler kendinden, Cahangir'den her birinize salamlar. Cahangir benim dostumdu. Berber. Zerdab'dan Vüqar yazar. Salamlayır her birinizi. Yazanlar çoxdur. Hürmətli tamaşaçılarımız. Ola bilər ki, kimlərin seçilməsinə vaxtım yoxdur oxumağa. Bu da ondan irəli gəlir ki, istəyirəm daha çox ifalarımız olsun. Bəli. Sponsorlarımıza təşəkkür bildirməyin vaxtıdır. Düzdür. Deməli, proqramımızın baş sponsoru Milana VIP Hospitaldır. Bakıda Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1 drop 21-də yerləşir. Baxın, 15-17 illə yataqda olan insult, iflic xəstəliyindən əziyyət çəkənlər var. Qol işləmir, ayaq işləmir, üz əyilməli, əyilmələri və s. və ilə axıra. Bax, bu xəstələr üçün nəhayət ki, ölkəmizə bir aparat gətirildi. O aparat Milana Hospitaldadır. O aparatla əliniz, ayağınız, yəni öz hərəkətliliyini bərpa eləyir. Normal həyata dönürsünüz. Əlaqə telefonunu görürsünüz hal-hazırda. Zəng edib qeydiyyatdan keçmək ilk öncə. Daha sonra, çünki orada saysız hesabsız xəstələr var deyə, yəni birbaşa getməyinizi tövsiyə etmirəm. Sadəcə zəng vurun, sizin üçün gün təyin olunsun, gedin o aparatlardan keçin. Mənim təşəkkürlərim olacaq kimə? Əlbəttə Merinos Xalça Dünyasına. Ramazan ayına özəl bir kampaniya start verdilər. İçəri girib nə alırsansa, Samir Bayramlı TikTok səhifəsinə girin, orada paylaşmışam. Nə alırsansa ya 50 manatadır, ya da 75 manata. Xalçalar. Halbuki o xalçalar bir neçə gündə, bir 15-20 gün bundan qabaq 700 manata, 800 manata, 500 manata, 380 manata, 450 manata satılırdı. Amma indi xalçanın biri oldu 75 manata və yaxud 50 manata. Bu qədər. Gəlin Sədərək bazarına, oradan istədiklərinizi alın. Özbəkistan malları satılan mağazalar şəbəkəsinə buradan xüsusi salamlar. Aqramoldan danışmaq istəyirəm sizə. Burada paltarlar çəki ilə satılır. 1 kilosu 12 manata və 17 manata. Hamam dəsmalları, alt geyimləri, üst geyimləri, hamam xalatları, coraplar, pastellər, nə istəyirsinizsə, bugün 4 konteyner yeni mallar gəlibdir. İçəri girirsən ancaq pal-paltardır. Bəzi tamaşaçılarımız, içəri girirsən ancaq pal-paltardır. Uşaqlar üçün bax, balaca belə gözəl bağlarımız üçün geyimlər var. Gəlin, alın, çəki ilə satılır. Gedib baha başqa yerlərdən baha qiymətə almayın. Təşəkkürlər Aqromala və təşəkkürlərim olacaq kimə? Əlbəttə ki, patron tumlarına. Onlar da bizimlə bərabərdir. Bizimlədilər və elə siz tamaşaçılarımızladır. Patron harada varsa orada keyfiyyət var, dad var, ləzzət var. Alanda, dadanda patron alın, patron dadın. Bütün supermarketlərdə patron məhsulları var. Belə, siz də patron alın, patron çıxdayın. Anavı göndər, Gəncədə yaşayır anan, orada da o mağaza var. Heydər Əliyev prospektində, orada Gəncədə yaşayanlar üçün xalça dünyası var. Gəncə şəhərində, Heydər Əliyev prospektində xalça dünyası, o binanın altındadır. Bax, orada da dediyim kimi bütün xalçalar qiymət olub bir xalçanın 75 manata, o birisi də 50 manata. Bu qədər. Sonra deməyin ki, Samir demədi. Gəncə, Şəmkir, orada yaşayanlar gedib alsınlar. Yeri gəlmişkən Samir müəllim, buradan DJ Ramil qardaşımızı çoxluq. DJ Ramil çatdırır, əziyyətimizi seçən qardaşlardandır. Allah kömək olsun. Bəli, Ramil qardaşım var. Yevlaqdan da Ramil qardaşımız var, ona da salamlarımızı çatdırırıq. Belə deyək də, mən də salamlayıram. İfamız qalır bizim, yoxsa səndən qalır. Rəsuldan ifamızı təqdim edək. Rəsul, buyur. Sonra yaddan çıxar, ifa qalar. Bəli.
Yaray Resul, teşekkür ederiz size. Sana teşekkür ederiz. Allah korusun. Artık yekunlaşırıq. Resul, mikrofonunuza da çıxartın. Ay Resul. Deyir dəvə durdu, dam yıxdı. Vur üstü ve mikrofonu. Belə, sağollaşıram, deməli Salih Bey, sənə təşəkkür edirəm, Rəsul sənə təşəkkür edirəm. Sonda söz verdiyim kimi, deməli, Salih Bey ilə ailə qurmaq nədir? Əlaqə saxlamaq istəyirsinizsə 050 ilə 745 56 35 nömrəsi ilə əlaqə saxlayın. 050 ilə 745 56 35 nömrəsi ilə dayı mənə yazmayın, dayı veriliş bitir. Rəsul isə 051-353-0373. Deməli 051-353-0373. Belə, proqramımız YouTube-da olacaq. Yəqin ki, 2 saatdan sonra sabahları eyni saatda, eyni vaxtda evimizdə gözəl qonaqlarımızla sizlərlə görüşə gələcəm. Özünüzə yaxşı baxın. Hələlik. Nəfəsim üzümə dəymir nə vaxtı. Əllərim qapımı döymür nə vaxtı. İntizar qalmışıq, gör bir nə vaxtı. Yaman darıxmışam sənin üçün ana. Düşmərəm bir özgə arzuya sənsiz. Gecələr getmərəm yuxuya sənsiz. Yiyəsiz bir evdir bu dünya sənsiz. Yaman darıxmışım sənin üçün ana. Səni bu həftələr aylar istəyir. Saçın tək ağaran çaylar istəyir. Dünyanın özü də layla istəyir. Yaman darıxmışam sənin üçün ana. Ömrüm bir qayıqdır, limanı sənsən. Həyatın beşiyi, ümmanı sənsən. Gümansız könlümün gümanı sənsən. Yaman darıxmışam sənin üçün ana. Yaman darıxmışam sənin üçün ana. Elə yandım, el yığıldı üstümə. Həsrət, hicran, dərd qızındı istimə. Qansız kədər ayaq açıb üstümə. Yaralı könlümün loğmanı gəlsin. Ay elə çağırın anamı gəlsin. Viran olub yaralanmış qəlbimi. Görən varmı mənim kimi dərdimi? Arzuları çiçək açıb dərdimin. Sağalmaz yaramın dərmanı gəlsin. Ay illər, çağırın anamı gəlsin. Güc almağa gözü düşüb könlümə. İz qoymağa izi düşüb könlümə.
baş qoymağa, dizi düşüb könlümə. Məhəbbəti dərya, ümmanı gəlsin. Ay illər, ay illər, çağırın anamı gəlsin. Analı günlərim, şirin röyamı. Bu həsrətə bayis olan dünyamı. Ayrılığı viran qoyub dünyamı. Şirin lay lay dolu o dünyam gəlsin. Ay illər, ay illər, çağırın anamı gəlsin. Əzizim, anasızlar, dərd çəkir anasızlar. Analılar nə bilər, nə çəkir anasızlar. Analılar nə bilər, nə çəkir anasızlar.